Ben doğru bağır, hemen bir baktım doğru bağır. Tank da et verme aldım ben maaşını. Kabağına bir atval bağlasan karı da çürüyer. Karı yaxşı şürəməyiblər, öz imkanlarımızdan istifadə edib yolu təmizləyirik. Salam Mardan Məlim, sabahın xeyir olsun. Deyirim öz imkanlarımızdan istifadə edək, yolu təmizləyək. Deyirim, bunların dardır, darıncağım. Ne yapın? Yalı bir daha gelir mi? Kürüyü koru yolun ortasında. Dünəndən iradlarımızı bildiririk. Yəqin ki, gəlin dəfə qar yağanda yaxşı kürəyərlər. Hərəmiz maşınımızda bir kürək gəzdiririk ki, qarşı-qarşıya çıxanda yolu təmizləyək. Qardaş, onu ilk başa salanmadı, mən nədən başa salam? Adam var deyil ilə başa düşür, adam var yumruqla başa düşür. Deyil, qarşı, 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 qarşı. İndi artıq qalan vaxtımızı yolun təmizlənməsinə sərf edirik. Gəlindir Nizra nümayəndəsindən arazılığı bildirir. Maşın sürən də, maşında sərnişin kimi gedib gələn də sözün düzün deyəndə adam pis olur. Çağır ya. O karım da ziyanlı. Sonra yok ki çıkar. İki yuvasın.